Salam dostlar, hər birinizi After Effects-in növbəti dərsində xoş gördük. Bugünkü dərsimizdə biz After Effects-də artıq çizim. Yenə tüşlər kimi deyirəm, çünki bu dərslərə əvvəllər mən tüşlərdən baxdığıma görə o alətlər həmişə yadımda tüşlərdən qalıb. Ona görə, yəni hər hansı 4 bucaqlı və yaxud da qırağı yumru 4 bucaqlı elips çəkmək üçün necə istifadə edə bilərik, ona baxacaq. İlk növbədə rectangle tool, yəni 4 bucaqlı alətimiz var. Onu buradan gəlib, hər hansı bir 4 bucaqlını istədiyiniz formada seçib, onu burada yerləşdirə bilərsiniz dostlar. Aşağıda açılan hissədə rectangle hissəsi açılır. Buradan baxa bilərsiniz rectangle-ın tərkibinə. Burada stroke-u var. Stroke-unun rəngini buradan təyin edə bilərsiniz. Opaqlığının tərkibini təyin edə bilərsiniz. Və stroke-un qalınlığı neçə pikseli olmağını buradan təyin edə bilərsiniz. Eyni zamanda tərkibinin, yəni içinin hansı rəngdə olmağını buradan təyin edə bilərsiniz. Bu formada rectangle tool alətindən istifadə edə biləcəksiniz və burada pəs hissəsi var, yəni onun qırağı ilə gedən xəttin, yəni onun nəyin içində yerləşdiyinin belə deyək hissəsi var. Ona biz dəyməyəcək. Buradan roundness var, qırağının yumrulandığı və yaxud da balaca olmasını təyin eləmək üçün istifadə edəcəyiniz hissədir. Yəni qırağına belə deyək fillet deyirlər ona, AutoCAD istifadə edənlər və yaxud da Illustrator-dan bunu ilə tanış olanlar biləcəklər. Bu formada 4 bucaqlarınızı rectangle tool aləti ilə çəkə bilərsiniz. Aləti vasitəsilə çəkə bilərsiniz. Burdakı alətlərə belə keçid eləmək üçün bir dəfə gəlib üzərində sol düyməni basıb saxladığımızda bu hissə açılır və buradan seçə bilərsiniz. Rounded rectangle hissəsi var. Birbaşa bu bizdə o imkanı yaradır ki, birbaşa qırağı yumru şəkildə bir 4 bucaqlı çəkək. Digər 4 bucaqlı ilə heç bir fərqi yoxdur. O birisi 4 bucaqlıda da qırağının yumruluğunu təyin edə bilirsiniz. Heç vaxt rounded rectangle-dan mən istifadə eləməmişəm, amma əgər sizin işinizə gəlirsə istifadə edə bilərsiniz təbii ki. Ellipse tool aləti var dostlar. Burada ellipse tool alətini seçdiyimizdə gördüyünüz kimi belə çəkdiyimizdə hər hansı bir elipsi çəkə bilərik burada. Yəni elipsi yarada bilərik. Ancaq bunu bu formada istəmirsinizsə, dairə çəkmək istəyirsinizsə əgər siz, o zaman gəlib bir dəfə basdıq və shiftə də eyni zamanda basıb saxladığımızda gördüyünüz kimi artıq biz burada dairə almış oluruq. Yəni dairəni çəkə bilirik burada After Effects-in öz tərkibində. Silirəm bunu da, gəldim bunun shape-ini sildim. Növbəti hissəmiz olacaq. Növbəti hissəmizə baxmırıq artıq. O gələn dərsin işidir. Deməli, nəyə baxdıq bu gün? Rectangle tool aləti, rounded rectangle tool aləti və ellipse tool alətlərinə baxdıq. Dediyim kimi, rounded rectangle tool-a, yəni qırağları biraz daha yumru olan 4 bucaqlıya heç vaxt istifadə eləməmişəm mən. Ancaq tez olmağını istəyirsiniz, istifadə edə bilərsiniz. Təbii ki, rectangle tool alətinin öz tərkibində göstərdiyim hissədən gəlib onun qırağlarını daha yumruluya, yəni ona bir müəyyən bir fillet verə bilərsiniz. Bu formada istifadə edə bilərsiniz After Effects-in tərkibindən. Bunların hər birinin irəli səviyyə dərslərini də bitirəcəyik. İndilik hələcə bu qədər. İzlədiyiniz üçün çox sağ olun. Gələcək videolarımızda görüşək.